Hatta çok da insanlar demeli avtobusu gözlür, M2 gelmir ve burada böyle bir izdiham yaranır. İçeri şehir arasında Bakobus avtobusu paytaxt sakinlerini yarım saat gözlədi. Kadrlardan da görmək olar ki, sakinler ayaq üstə avtobusun çölündə avtobusun hərəkət etməsini gözləyir. Qeyd etmək istərdik ki, ölkəmizdə pandemi olmasına baxmayaraq avtobuslarda sıxlıq yaşandığını görürük. Ümid edirik ki, Bakobus MMC rəhbərliyi videomuzdan sonra sakinlerin rahat daşınmasını təmin edəcək. Həmin görüntüləri sizlərə təqdim edirik. Hatta çox da insanlar deməli avtobusu gözlür, M2 gəlmir və burada belə bir izdiham yaranır. İnsanların şikayeti bundan ibarət ki, metrolar açılsa yəqin ki, belə problemlərlə üzləşməzlər. Şerefsiz hakimler.